Gəncə İnzibati İqtisad Məhkəməsinin bir neçə ay əvvəl təqaüdə çıxmış hakimi Svetlana Ələsgər qızı İsmayılova dünyasını dəyişib. Publikası xəbər verir ki, bu barədə vəkil Anar Qasımlı sosial şəbəkədə məlumat verib. Qeyd edək ki, Svetlana İsmayılova daha əvvəl Binəqədi rayon məhkəməsinin və bir sıra digər rayon məhkəmələrinin hakimi olub. Allah rəhmət eləsin. Avro 2020-də Bakıda keçiriləcək oyunların təqvimi müəyyənləşib. İyunun 13-də Bakı Olimpiya stadionunda Wales və İsveçrə yığmaları üz-üzə gələcək. İyunun 17-sində Türkiyə-Wales, iyunun 21-də isə İsveçrə-Türkiyə maçları Azərbaycan paytaxtında təşkil olunacaq. Bundan başqa 4-1 final mərhələsinin bir oyunu Bakıda keçiriləcək. Qeyd edək ki, Avro 2020-nin açılış maçında İtaliya və Türkiyə millilləri Romadakı Olimpiko stadionunda qarşılaşacaqlar. Ermənistanın baş naziri Nikol Paşinyan Erməni hərbi birləşmələri tərəfindən işğal olunmuş Azərbaycanın Dağlıq Qarabağ bölgəsinə gəlib. APPA Qazeta.ru nəşrinə istinadən xəbər verir ki, Paşinyan Qarabağdakı erməni separatçılarının lideri Bako Sakyanla birgə təmas xəttinə baş çəkib. Bildirilir ki, Nikol Paşinyan qoşunların təmas xəttindəki hazırki vəziyyətlə tanış olub. Xalq artisti Röya Ayxan ötən gün növbəti konsertini verib. Lentazın məlumatına görə, ifaçı konsertindən öncə jurnalistlərin suallarını cavablandırıb. O, deputat olmaq arzunuz varmı sualına bu cür cavab verib. İstəyirəm ki, Afaq Bəşir qızı orada olsun, Faiq Ağayev, Elza Seyid Cəhan, kim istəyir olsun. Mən istəmirəm, 20-dən razıyam. Qeyd edək ki, xalq artisti Faiq Ağayev, əməkdar artist Elza Seyid Cəhan deputat olmaq arzularını dilə gətirmişdilər.